İster o vakti, ister bir yıl bundan sonra 7 şehrimiz təzəlin yanında onların qəlbindən rəhmət eləsin. Vətənimizin başı sağ olsun. Devletimizin başı sağ olsun. Bu dəqiqədə hal-hazırda hürmət edən oğlanlarımız var. Allah onları qorusun. Bütün hərbiçilərimizi qorusun. Amin Allah. Onlar olmasa bu günləri biz burada rahat iştirak edə bilməzdik. Allah bütün gəlmiş, keçmiş bütün şəhidlərimizi Allah rəhmət eləsin. Amin inşallah. Amin. Qazilərimizə də Allah şəfasını versin. Mən bu günləri bizim burada gözəl qonaqlarımız var. Sabah Yeri qazetinin təsisçisi Elçin Məmmədov olmaqla qazetin heyət üzvləri də buradadır. Mən onları ateşli salamlıyorum və çox böyük məmniyyətlə İfadə TV-nin bölgə müxbiri Bəxtiyar Sabiroğlu sizləri mən ateşli salamlıyorum. Mən burada gözəl xanımlarımız da var. Hər birinizi mən çox böyük məmniyyətlə musiqili meydana dəvət eləmək istəyərdim. Həmşə bizim bu elimizə, obamıza, bayaq məllim yaxşı bir söz dedi. Deyilə hər yerdən bizim hər bölgələrimizdə qonaqlarımız var. Vətənin o başı bu başı yoxdur. Vətən də Azərbaycan, Azərbaycandır. Bütün Azərbaycanımız var olsun deyə. Allah hər birinizə can sağlığı versin. Və sizin də bir hədiyəniz də var. Bəyimizə, qəlbimizə. Allah sizlər də var eləsin deyə. Baxın, sözü verək sizə. Buyurun. Sonra inşallah bəyimizi qəlbimizə dəvət edəyərik. Hədiyələrinizə təlim edəyiz. Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Əziz ziyafət məclisi üzvləri. İlk öncə bəyimizin atasına, anasına göz aydınlığı deyirəm. Xoşbəxt olsun deyirəm. Bütün Azərbaycan xalqına uzaq olan Tanrıdan belə bir ziyafət arzulayıram. Söz yox, Masa bəyi, yəni Hamada qardaşımız müəllim hər birimizin ürəyimizdən keçən arzuları, hər birimizin ürəyimizdən keçən diləkləri burada səslənilir. Və mənim üçün doğrudan da böyük bir belə deyək ki, ruh yüksəkliyi və böyük bir pozitiv enerji verən bir məsələ var. Bu məsələni xüsusilə qeyd eləmək istəyirəm. Haşiyə çıxdırma görə hər birimizdən dönə-dönə üzr istəyirəm. Mənim bu axsaba rayonun Qırlı kəndinə bağlayan möhkəm tellər var. O tellərdən birini qeyd eləmək istəyirəm ki, mən bu kətdən xidmətdə olmuşam. Yəni 1990